Muğanlı Matanət Əsədovaya maşın hədiyyə ediblər. Bu barədə o Zaurla Günaydın proqramında danışıb. Sənətçi deyib ki, ona maşın bir fanatı tərəfindən hədiyyə olunub. Bir məclisə getdim. Pulumu artıqlaması ilə verdilər. Zəng etdilər ki, istəyirəm sizi misafir çağırım. Sizə sürprizim var. Dedim, sürpriz etdiniz, sağ olun. Sonra qayıtdı ki, xahiş edirəm, ananızın əziz canına and verirəm. Söylədim ki, anamın adını çəkməyin, yaralı yerimdir. Nə isə getdim. Gördüm 20 nəfərlik stola bir həmin adam, bir mən, bir də xanımı var idi. Oturduq. Sonra birinci evin açarı gəldi. Amma ev elə bir yerdə idi ki, dedim orada yaşaya bilmərəm. Çünki Bakıdan biraz kənarda yerləşirdi. Sonra dedi ki, gördüm sizin maşınınız yoxdur. Dedim, hə, yeni satmışam. Qarşıma jurnal qoydu. Range Rover, Porsche kimi maşınlar var idi. Mən də utandığımdan deyə bilmirəm ki, bu olsun. Yenə ucusunu göstərdim. Birinci dəfə deyil ki, verirlər. O qədər hədiyyə ediblər. Sən demə, həmin adam məndən baş ka kimsəyə qulaq asmırmış. Deyir, biz səni səhnədə gördük, necə kibar idin.